İqo xəbər kanalımıza xoş gəlmisiniz. Erməni və analılara kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib, müzakirələr bölməsində böyük hərflərlə Qaraqabax Azərbaycandır yazmağınızı xahiş edirik. Öncdən hər kəsə təşəkkürlər. Ukrayna prezidenti Vladimir Zelinski dünya yəhudilərini din Ukraynalıların öldürülməsinə susmamağa çağırır. O bu barədə video müraciətində bildirib. Babi yarar raket hücumu göstərir ki, Rusiyada yaşayan bir çox insan üçün Kiyevimiz tamamilə yaddır. Onlar paytaxtımızın tariximiz haqqında heçnə bilmirlər, amma onların bizim tariximizi, ölkəmizi, hamımızı silməyə məri var. İndi mən bütün dünya yəhudilərinə müraciət edirəm. Nə baş verdiyini görmürsünüzmü? Buna görə də çox vacibdir ki, dünyada yaşayan milyonlarla yahi di susmasın. Nasisizm səssiz qaldıqda doğulur. Dinc insanların öldürülməsi barədə qışqırın. Ukraynalıların öldürülməsi barədə qışqırın deyə Ukrayna prezidenti qeyd edib.